xanım. Axşamınız xeyir olsun xanım. Axşamınız xeyir olsun. Xalis müəllim, bizə faktoloji biliklər haqqında danışın. Bəli, faktoloji biliklər fakt bir şeyin mövcud olduğudur, dəqiq olduğu bir şeydir, bilikdir, məlumatdır. Misal üçün biz bir şeyi olduğu kimi deyirik və deməyə məcburuq. Məsəl üçün götürək musiqi fənnindən, musiqidə götürək oktava adlı bir termin var. Bu oktava nədir? Oktava deyirik ki, musiqidə eyni adlı səs arasında olan məsafədir. Artıq burada oktavanın özünü deməliyim, tərifini dedik biz. Oktava nədir? Nəsə olmaq? Bu faktoloji bilikdir. Əgər desəydik ki, oktavalar bir neçə üç qrupa ayrılır, bir neçə yerə bölünür belə. Onları başlayıb saydıq, subkontraktava, kontrakt. Bunları 8 cür olur. Bu artıq keçir konseptuala. Onların səciyyəvi cəhətlərin... Konseptuala demək istəyirsiniz, yoxsa spesifikdir demək istəyirsiniz? O termin, oktava termindir. Üzr istəyirəm, spesifik cəhətlərdən, yəni spesifik. Yəni, oktava bir termindir, musiqi fənninə aid bir termindir. Onun neçə xüsusiyyəti olması, qruplara bölməyimiz, növlərinin olması nə hesab olunacaq? Spesifik bilik. Yaxşımı? Yəni ki, oktava haqqında hər hansı bir məlumatı, informasiyanı veririksə, onu spesifikləşdiririk. Həm faktoloji da olsa, spesifik də olsa, ikisi də birlikdə terminoloji da olsa, spesifik də olsa, ikisi də birlikdə faktoloji biliyi əmələ gətirir. Keçək konseptuala. Kateqoriyaları hansılardır? Konseptualın anlamı, mənası necə başa düşmüsünüz? Konseptual anlamaqdır. Yəni, onun əsas mənası anlamaq. Bir şeyi əgər biz biliriksə, onun necə baş verdiyini, nəyə görə baş verdiyini... Necə baş verdiyi, necəlik olsa prosedurala gedir, qarışdırmayaq. Hə, üzr istəyirəm. Nə üçün bu belə olur, nə üçün belə baş verir, nə üçün suallarına cavab verir. Misal götürək ki, musiqidən pauza. Pauza musiqidə işlədən fasilədir. Nə üçün pauzalar musiqidə not sətrində biz tez-tez görürük? Yəni, bu olmasa olarmı? Yəni, pauzalar olmasa biz musiqini düzgün ifadə... Və yaxud da ki, bax, nə üçün biz musiqidə pauza veririk? Nə üçün? Səbəb nədir? Nə üçün, bəli. Bax, bu olacaq konseptual. Onu araşdır, bəli, konseptual olacaq. Yəni, onu dərk edir, anlayır, başa düşmək üçün əladə yaradırıq, ümləşmə yaradırıq, anladığımız kimi nə edirik, onu təqdim edirik. Bax, bayaq dediyimizə bir də qaydaq. Hər hansı bir hadisənin necə baş verdiyini deyiriksə, bu hansı bilik olacaq? Necə baş verdiyini, o prosedural olacaq. Nə üçün baş verdiyini deyiriksə, bu nə olacaq? Konseptual olacaq. Yaxşımı? Bax, necəliyi deyiriksə, burada onun metodunu deyəcəyik, algoritmini deyəcəyik. Yəni, ardıcıllıqla necə baş verib. Başdan sona kimi ardıcıl bu haqda danışır. Yəni, bu prosesi ardıcıl şəkildə deyəcəyik. Bunu yazsaq da, desək də proseduraldır. Yaxşımı? Amma nə üçün baş verdiyini deyiriksə, konseptual olacaq. Metakognitiv biliklər hansılardır, kateqoriyalar hansılardır? Bəli. Metakognitiv bir növ konseptuala özünü bənzədir, daha doğrusu desək. Lakin bunlar arasında ciddi fərqlər var. Onlarda metakognitiv insanın, şəxsin, şagirdin özü öz daxilində çevir elədiyi, özünə qiymət verdiyi, özü haqqında biliyidir. Yəni, mən nəyə qadirəm? Məsələn, ola bilər ki, mən yaxşı cavab verirəm, amma daxilində fikirləşirəm ki, yox, mən bu hissələrdən çox zəifəm. Onları mütləq təkrarlamalıyam. Elmira xanım sual verəndə onları mütləq birdən sual verə bilər. Yəni, onu daha dolğun cavablandırım deyə saxlayıram ki, dərsdən sonra onları təkrarlayım. O sual qarşıma çıxsa, sualın cavabını yaxşı verə bilir. Yəni, bu fikir metakognitiv. Tamamilə doğru. Bilirsiniz ki, proqrama yeni bir mövzu əlavə olunub, metakognitiv bacarıqlar. Adətən müəllimlər, düzdür, keçən dəfə izahını vermişdim. Bir daha gələn dərsdə situasiyalar işləyəndə onun üzərində işləyəcək, fərqləndirəcək bir-birindən. Adətən müəllimlər metakognitivlə konseptualı bir-birindən ayırt edə bilmirlər.
bir-birinə bənzədiyi üçün bəzi məqamlar və yeni bir mövzu əlavə olunur, metakognitiv bacarıqlar. Biz o metakognitiv bacarıqları keçdikdən sonra, indi gələn dəfə situasiyalar işlədikdən sonra metakognitiv bacarıqları keçəcəyik. Artıq bizə tam aydın olacaq ki, metakognitiv nədir, konseptual nədir? Tam şəkildə bu metakognitiv dərk edib anlayacağıq. Çünki hər bir spesifik xüsusiyyətlərin biz keçəcəyik orada. Ona görə də artıq yəni metakognitivlə heç bir biliyin növünü bir-birindən qarışdırmayacağıq. Prosedural biliklər hansılardır, kateqoriyalarını deyək? Bəli, prosedural adından gördüyü kimi proses gedir, burada iş gedir, əməl gedir, yəni ardıcıllıq gedir, bunu yerinə yetirmə gedir. Bu prosedural deyəndə bunu necə eləyəcəm, hansı yollarla eləyəcəm, necə nail olacam, sonra tətbiq eləmək gedir. Onu tətbiq eləmək lazımdır, istər yazılı, istər şifahi, ardıcıllıqla eləmək lazımdır, sonra algoritmlərlə eləmək lazımdır, algoritmlərə riayət eləmək lazımdır. Misal üçün, biz bir işi misal üçün görürük, Məsələn, biz deyirik ki, deməli, biz tərəkəmə rəqsi daha şəndir. Tərəkəmə rəqsin uşaqlara öyrədirik, uşaqlar onu tətbiq edir. Oynayırlar artıq, elədir və yaxud ifa edirlər. Necə, nə cür, artıq onları bilirlər, yerinə yetirə bilirlər və yaxud şagird əlin qalxızır, gəlir, do səsini not sətrində daha dəqiq göstərir, onun 8-lik ölçülərini daha dəqiq göstərir və bu onun prosedural. Yəni burada nümayiş etdiririk. Bax, indi biz sual-cavab edəcəyik, sonra keçəcəyik testə. Testdə artıq bildiklərimizi tətbiq edəcəyik. Yəni nümayiş etdirəcəksiniz ki, görək biz əslində bu mövzudan nəyi öyrənmişik, nə öyrənməmişik. Yəni sonda test işləyərək öyrəndiklərimizi tətbiq etmiş olacağıq. Əla. Bax, indi bir dənə situasiya verim sizə. Misal üçün, şagird Üzeyir Hacbəyovun Azərbaycan musiqisi tarixindəki rolunu dəyərləndirir. Bəli, konseptual bilik. Nəyə görə metakognitiv olmadı, konseptual oldu? Nə üçün? Çünki şagird Üzeyir Hacbəyovu dəyərləndirir. Aferin. O artıq getdi, dəyərləndirir. Əgər rəhmətli Üzeyir Hacbəyov qulaq assaydı, o da deməli onun üçün metakognitiv olacaq. Tamamilə doğru. Və yaxud şagird özünü qiymətləndirsəydi, özünü dəyərləndirsəydi, metakognitiv olacaqdı. Əla, möhtəşəm. Bəli, burada yadınızda saxlayın. Dəyərləndirməni yanlış izah edirlər, yanlış öyrədirlər. Yəni biz harda dəyərləndirmə görsək, onu metakognitiv götürmürük. Bax, bunu da gələn dərsimizdə daha aydın şəkildə işləyəcək. Əla olsun, afərin olsun.